Herkese salam, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayım. Dünyanın en sağlam ülkesi. Sizce bu hansı ülkedir? Güneşin doğduğu ülke, Japonya. Bəli, bəli, düz eşitdiniz. Japonya dünyanın en sağlam ülkesidir. Məhz Japonya super uzun ömürləri ilə seçilir. Super uzun ömürlü 110 yaşını atlamış insanlara deyilir. Super uzun ömürlülər en çok Okinawa adasında yaşayır. Japonya'da yaşlı insanlar diabetten, xərçəng xəstəliyindən, artritdən və Alzheimer kimi xəstəliklərdən əziyyət çəkmir. Gəlin Yaponların yemək rasyonları ilə tanış olaq. Yaponlar çiğ və bişmiş dəniz məhsulları ilə qidalanırlar. Misal üçün sushi, tərəvəzlərlə, əsas da dəniz yosunları və marine edilmiş tərəvəzlər, düyü və əriştələrlə, əsasən düyü unundan hazırlanmış əriştələr, meyvələr, yaşıl çay və Yapon milli yeməyi natto bu fermente edilmiş soyadı. Bu yeməyin dadı xoşa gəlməz olsa da faydası çoxdur. Kimsə bu yeməyin dadına baxıbsa rəy bölməsində öz rəyini yaza bilər. Eyni zamanda Yaponlarda piyələnmə yox dərəcəsindədir. Hətta Yaponiyada piyələnməyə qarşı dövlətin maraqlı bir qanunu da var. Bu qanuna əsasən 40-75 yaşa qədər bütün ölkə vətəndaşları hər il məcburi belini ölçdürməlidir. Belə ki, bel kişilərdə 85 cm, qadınlarda isə 90 cm-dən aşağı olmalıdır. Əgər göstəricilər yüksək olarsa, həmən şəxs cərimə olunur. Və həmçinin Yaponlar piyada çox gəzirlər, aktiv həyat yaşayırlar. Əgər siz də uzun yaşamaq istəyirsinizsə, uzun ömürlü olmaq istəyirsinizsə, Yaponların bu qanunlarını öz həyat tərzinizə çevirməlisiniz. Ümid edirəm videomu bəyənəcək, kanalıma abunə olacaqsınız. Məndən bu qədər.